təqdim edəm atılmasa. Mən Xudatov Ramin, Binə qəsəbəsinin Hövsan sütçülük salxozunda yaşayıram. Bu uşaq mənim oğlumdur, 9 yaşı var. Uşaq serebral iflicindən əziyyət çəkir. Uşağın bütün günü yataqda qalmaması üçün hal-hazırda bağladığım bu qurğunu özüm fikirləşib kəşf eləmişəm. Həmən bu qurğu dünyanın heç bir yerində yoxdur. Yəni belə bir şey yoxdur. Bu qurğu bu uşaqları yataqdan qutarır, yəni ayaq üstə hərəkət eləməsi üçün, qışların əzəllərinin möhkəmlənməsi üçün çox effektli bir şeydir. Bu qurğu vasitəsilə bu uşaqların 10%-dən 60-70%-ə qədər çəkisini azaltmaq olur. Ki, yəni uşağı öz saxlaya bildiyi qədər özünü ayaq üstə saxlasın. Mənim bu qurğunu düzəltməyimdə məqsədim həm öz uşağım üçündür, uşağımın ayaq üstə qalması üçün, yataqdan qutarmam üçün. Həm də istəyirəm bu qurğudan kimin ehtiyacı varsa, kim evladı üçün istəyirsə, mən bundan düzəldib, yəni pul müqavilində verə bilərəm. Həmən məsələn bunu satdığım o pulla da evladımı müalicə etmək üçün. Müalicə nə qədər tutur? Neçə manat tutur bir seanslıq müalicə? Bir kurs müalicəsi bunun reseptli, yol xərci, həkimin zadı gəlib 500-600 manata qədər çıxır. Yəni hardasa kimsə hörmət eləyir, sıxa-sıxa biraz yəni ən aşağı belə seylə götürəndə xərclə 500-600 manata qədər çıxır 10 günlük bir kursu. Əgər durmadan imkan eləyib ardıcıl müalicə elədə bilsəm, bir il, il yarım ərzində bu uşaq gəzəsi uşaqdır. Çünki uşaq serebral iflicinin yüngül variantıdır, yəni ağır döllü. Əqli cəhətdən, məsəl üçün, diləni başa düşür, dərk eləyir. Məsələn, gözlərində çəplik yoxdur, əsməsi yoxdur. Düzdür, əvvəl ət kimi idi, axırdı, gedirdi, yəni özünü saxlaya bilmirdi. Yəni Allaha çox şükür ki, müalicələr nəticəsində, yəni bu gördüyünüz kimi, yəni bu effekti ala bilmişik. Siz dediniz ki, bu aparatdan yoxdur deyəcək. Yəni ki, harca müraciət eləmişsiniz ki, sizin üçün bunun lazımdır, sırf özünüz. Yox, yox, özüm fikirləşmişəm. Yəni otururdum həmişə. Mən bunun üçün çox şeylər düzəltmişdim. Bir dənə xaduqa düzəltmişdim. Yəni xaduqa deyirik, ondan da heç bir yerdə yoxdur. Ona bənzər birin Rusiyadan başqa bir valideyn gətirmişdi 600 manata. Amma o, yəni belə baxanda düzdür. Zavodskoy bir şey idi, zavod istehsalı idi, amma yəni o qiymətə hansı ki əldə bir neçəsini düzəltmək olardı. Mən ondan birini düzəltmişdim, o da gördüm uşaqda biraz bel əyriliyi yaradır. Başqa bir valideynlər gəlmişdi, bundan istəyirlər, buna dedilər gücümüz çatmır. Mən buna 200 manat demişdim. Amma buna bənzər türklər düzəldiblər 1200-1400 manat dəyərində. Amma effektsiz bir şeydir. Orada uşaqla bağlayıblar ona. Adi, məsələn, indi biz bu işin içindəyik də, belə deyək. Xəstə uşaqdır. Yəni bu uşağın bir dəqiqə mən əlinə mel versəm, qabağına lövhə qoysam, yazı yazmaq qabiliyyəti yoxdur. Amma şəkildə uşaqlar lövhədə yazı yazır, ayaq üstündə normal durur. Yəni buna da baxanda görürsən ki, bu anormaldır. Amma oradakı uşaqlar normal durur o türklərin düzəltdiyi şeydə. Amma türklərin düzəltdiyində həmən bu mexanizm yoxdur. Sadəcə buna bənzər bir fiqur var, amma bu mexanizm yoxdur. Yəni heç bir elə bir qurğu yoxdur ki, onda bu mexanizm olsun. Yəni bu sırf mənim öz yəni fikirləşib düzəltdiyim bir şeydir.